Atam ad günü keçirməyi xoşlamazdı. Yalnız yubiley olanda tədbir edərdi. Mən də atama oxşamışam. Ad günü keçirməyi sevmirəm. Atam səhnədə elə bir obraz yaratdı ki, səsi gələn kimi hamının üzündə təbəssüm yaranır. Həyatda, evdə, ailədə ciddi idi. Tam fərqli bir insan idi. Atamı evdə deyib gülən görməzdik. Amma onun sözlərinə biz gülürdük. O ciddi bir söz deyirdi, biz isə gülürdük. Publika az xəbər verir ki, bu sözləri bugün doğum günü olan Şərəf və Şöhrət Orden laureatı, xalq artisti Siyavuş Aslanın oğlu Eldar Aslan qonaq olduğu Sabahın Xeyr Azərbaycan verilişində deyib. Mərhum sənətkarın oğlu atası ilə bağlı xatirələrindən söz açıb. Eldar bildirib ki, onun mənəvi atası xalq artisti Yaşar Nuri olub. Stad. Atam məni uşaqlıq illərində çox qoruyurdu. Onun bütün qastrol səfərlərində iştirak etmişəm. Atam hara gedirdisə, məni də özü ilə aparırdı. Mənim ikinci atam Yaşar Nuri idi. Çünki atam məni çox zaman Yaşar müəllimə tapşırırdı ki, ona bax. Yaşar müəllim də məni bulvara aparıb gəzdirirdi. Üzərimdə onun zəhməti böyükdü. Qrim otağında çox zaman otururdum. Orada hamı atamın başına dolanırdı. Mən də fəxrlə oturub Siyavuşun oğluyam deyirdim. Anası aktrisa Ofeliya Aslanla atasının münasibətlərindən bəhs edən Aslan bildirib ki, valideynlərinin boşanmasına səbəb şayələr və dedikodular olub. Stad. Atamla anamın məhəbbəti hər insana örnəkdir. Onların arasında olan sevgiyə hamı qiddə və paxıllıq edirdi. Atam və anam teatra gələndə qol-qola girib gələrdilər. Maraqlı geyim tərzləri vardı. Bir-birinə qarşı böyük məhəbbət və qayğı vardı. Mən isə onlara baxıb fəxr edirdim. Çox yaraşıqlı insanlar idi. Hamı onlara baxıb barmaqla göstərirdi. Sonra da yayılan şayələr və dedikodular böyük problemlər yaratdı. Deyirdilər ki, güya atam başqa qadınla görüşür. Sağa sola gedir. Onlar haqqda qeybət edirdilər. Arxasınca danışırdılar. Anam atamı çox qısqanırdı. O bu söhbətlərə dözə bilmirdi. Ona görə də ailəm qarışdı bir-birinə. Valideynlərim elə bu söhbətlərə görə ayrıldılar. Ayrılsalar da onlar son nəfəslərinə qədər bir-birlərini sevirdilər. Son nəfəslərinə qədər də bir yerdə idilər. Sənətdə ayrıldılar, amma həyatda deyil. Valideynlərimin üstümdə çox böyük zəhmətləri var. İstəyirdilər ki, mən düz yolda olum, ali təhsil alım. Ona görə də onlar ayrılmalarını çox ehtiyatla söylədilər. O zaman Sevastopol şəhərində hərbi xidmətdə idim. Atam və anam mənə məktub yazıb deyirdilər ki, həyat yolumuz alınmadı və ayrıldıq. Amma mən şok və stres yaşadım. Bunu biləndə onlar ayrı-ayrılıqda tez-tez uçub gəlirdilər yanıma. Hədiyyələr alırdılar ki, ürəyimi alsınlar. Hərbi xidmətimi başa vurduqdan sonra gəlib gördüm ki, valideynlərim yenə də bir yerdədilər. Onların yaşadıqları ev 4 otaqlı idi. Yarısında atam, digər yarısında isə anam qalırdı. Ortadan qapını bağlayırdılar. Güya ki, bunlar ayrılıblar. Onlar arasında heç küslük olmayıb. Anam atamdan 1985-ci ildə rəsmi şəkildə boşandı. Onların heç biri sonra ikinci dəfə ailə qurmadı. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.